Salam dostlar, bugün IA sözü haqqında danışırıq. Ümumiyyətlə, IA sözünün yazılışına fikir versək, I, H, R hərflərindən ibarətdir, amma biz onu tələffüz edən zaman IA şəklində tələffüz edirik. Ümumi anlamına baxaq görək, IA sözünün hansı mənaları var, narahat olmağa dəyməz, mən hər birinə aid cümləni səsləndirəcəm, cümləni sizin üçün göstərəcəm və siz də kontekst daxilində İyanın mənalarını anlamış olacaqsınız. Ümumi anlamda isə hələ ki baxaq, İyanın birinci anlamı siz deməkdir. Təsəvvür edin ki, sinifdə uşaqlar var və onlara siz deyərək müraciət edirsiniz. Həmin bu siz İya olur. Bundan başqa, İyanın ona mənası var. Ona dediyiniz şəxs hər zaman qadın cinsi olacaq. Bu belə və onun üçüncü mənası isə İyanın üçüncü mənası onun deməkdir. Tutaq ki, onun atası deyirsinizsə, burada onun dediyiniz söz qadın cinsini göstərmiş olacaq. Və dördüncü mənası onların, beşinci mənası isə sizin, yəni hörmət mənasında kiməsə siz demirik, həmin siz ümumi cəm şəklində yox, tək nəfərə sizin ifadəsini vermiş olur. Gəlin, indi misal daxilində baxaq görək, İya cümlə daxilində necə olur və hansı mənalara gəlir? Dediyimiz kimi, birinci məna qrup şəklində çoxlu insanlar toplusudur. Tutaq ki, uşaqlar sinifə gəlir. Bu anda siz deyirsiniz ki, hardan gəlirsiniz? Bu zaman işlədəcəyimiz şəkildə bu cür olur cümlə. Woher kommt ihr? Woher kommt ihr? Və yaxud siz nə eləyirsiniz? Was macht ihr? Was macht ihr? Burada sadəcə personal, yəni şəxs yerini göstərmiş olur. Burada sadəcə hər hansı bir insandan yox, insan qrupundan danışmış oluruq. Digər cümlələrə də baxdıqca hansı kontekstdə necə tərcümə etməli olduğunuzu siz də özünüz anlamış olacaqsınız. Və ikinci cümləmiz, məsələn, mən ona kömək edirəm. Ona dediyimiz şəxs qadın cinsində olacaq hər zaman. Cümləmiz Ich helfe ihr. Ich helfe ihr. Burada gördüyünüz kimi birinci bayaq dediyim misal ilə burada fiil sonluğu fərqli olur. Yəni siz müəyyən zaman sonra da kontekst daxilində fiil sonluqlarına görə də ihr-nin hansı məna daşıdığını fərqləndirə biləcəksiniz. Məsələn, ich danke ihr. Ona təşəkkür edirəm. Və yaxud ich sage ihr. Ona deyirəm şəklində cümlələri göstərmiş oluruq. Bundan başqa isə biz dedik ki, İyanın onun mənası var. Onun deyiriksə, təbii ki, yanında bir isim də işlədəcəyik. Onun qardaşı, onun dostu. Ona görə İyanı bu dəfə biz qarşılıqlı birlikdə bir isimlə görmüş olacaq. Məsələn, İstas İya buğuda, bu onun qardaşıdır. Bu zaman onun qardaşıdır sual veririk. Bəli, İya yenə də qadın cinsi göstərir. Yəni, hər hansı bir qadın cinsində olan bir şəxsin, yəni qadının qardaşı sualını vermiş oluruq. Məsələn, bu cür deyək cümləni İstas İya buğ, bu onun kitabıdır. Onun deyəndə bizim beynimizdə qız, qadın xeylağı canlanmalıdır ki, İya o anlamı daşımış olur. Bu isə İya'nın üçüncü anlamı idi. Və digər anlam isə onların anlamıdır. Məsələn, İstas İya Haus, bu onların evidir. Biz bu cümləni həm onun evidir şəklində başa düşə bilərik, həm də onların evidir şəklində başa düşə bilərik. Yəni, burada kontekst daxilində biz ümumi mətnə baxmalıdır, görək, cəm şəklində danışırdı, yoxsa əvvəldə bir şəxsdən danışırdılar. Yəni, buna görə narahat olmağa dəyməz. Məsələn, İstas İya buğu da sualında bu həm onun qardaşıdır sualını vermiş ola bilər. Həm də ki, onların qardaşıdır sualını şəklində də tərcümə oluna bilər. Yəni, burada iki cür tərcümə edirik. Sadəcə, kontekst daxilində baxırıq görək, söhbət tək adamla gedir, yoxsa ümumilikdə insanlar qrupundan. Və beşinci mənası isə sizin, yəni hörmət mənasında demişdik sizin. Sual daxilində baxsaq, İstas İya Auto. Bunu necə fərqləndiririk? Sizin deyən zaman İya sözü həmişə böyük İ ilə yazılır. Yəni, buna görə də biz rahat fərqləndirə biləcəyik ki, burada onun, onların, yoxsa sizin anlamını daşımış olur. İ burada
ia sözünde böyük yazılır, ona görə sizin anlamını daşımış olur. İstas ia auto, bu sizin maşınınızdır. Bəli dostlar, ia sözünün 5 mənasına baxmış olduq. Siz də bu şəkildə özünüzdən yeni sözlər yazın, yanına əlavələr edin və praktik şəkildə tətbiq etdikdən sonra çox asan bir şəkildə sizin də yadınızda qalacaq. Videonu izlədiyiniz üçün təşəkkürlər dostlar. Sağ olun, sağlıqla qalın.